Salam olsun isteyen herkese. Deməli, mən müəllim hazırlıq mərkəzinin tədris vəsaitindən, yəni Hafiz müəllimin, Hafiz Yaqublunun kitabından səhifə 19-da yerləşən 148 nömrəli məsələnin həllini sizlərlə paylaşmaq istəyirəm. Məsələnin şərtində deyilir ki, 4 gün işləyib, 1 gün dincələn işçi 124 gündə neçə gün işləmişdir? Deməli, işçi 4 gün işləyir, 1 gün dincəlir. 4 gün işləyir, 1 gün dincəlir. Deməli, bir iş müddəti, bir dəfəki iş müddəti olur 5 gün. Yəni, 4 gün işləyir, 1 gün dincəlir. Təzədən yenə gedir, 4 gün işləyir, 1 gün dincəlir. Onda bu üst-üstə cəmi 124 gün işləyibsə, neçədənə 5 yerləşir 124-ün içində? Bunun üçün 124-ü bölürük 5-ə. Deməli, bərabərdir. 12 5-ə 2 dəfə, 10 qalığımız 2, 24 də 5-ə 4 dəfə. 20 qalığımız qalır 4. Bu o deməkdir ki, bu işçi 24 dəfə tam şəkildə 4 gün işləyibdir. Yerdə də burada qalıq qalır. Bu qalıq o deməkdir ki, daha 4 gündə sonra işləyib. Deməli 24 dəfə tam 4 gün, bir də təzədən 4 gün. Deməli İşlədiyi günlərin sayını tapmaq üçün iş təkcə işlədiyin istirahəti yox. 24-ü vururuq 4-ə. Axırda qalan o qalıq 4 gündə bunun üstə əlavə edirik. Bərabərdir. 24, 80, 4, 4, 16, 96, 4-də bu 100. Elədir 100 gün. İstirahət günlərinin sayı isə 24 vurulsun 1, 24 gün olub. Həqiqətən də 100 ilə 24 toplayanda ümumi günlərin sayı 124 olur. Deməli, doğru cavabımız olur D variantı. Sonra mən 149 nömrəli məsələni də yazdım. Təbii ki, o kitabdan. Mən özüm yazmamışam o məsələni. Səhifə 19-da 149 nömrəli məsələ. Burada deyir ki, 5 gün işləyib, 2 gün dincələn işçi 160 gündə neçə gün dincəlmişdir? Burada dincəlməyini soruşur. İşləməyini yox, dincəlməyini soruşur. Bu da ondan əvvəlki məsələyə oxşayır, amma orada neçə gün işlədiyini soruşurdu. Deməli, 5 gün işləyir, 2 gündə dincəlir. Ümumilikdə bu neçə gün işləyir? 5 ilə 2-ni toplayırıq, olur. Ümumilikdə neçə gün olur bu? 7 gün. İndi 160-ı bölürük 7-yə. Görək bunun içində neçə dəfə tam yerləşir 7. Bərabərdir. 16 7-yə 2 dəfə 14. 20 7-yə yenə də 2 dəfə 14. Qalığımız olur. 20-dən 14 çıxana isə qalar 6. Qalığımız olur 6. Bax, bu 6. Deməli, bu nəyi göstərir 6? Bu 5 gün işləyirdi. Bu onu göstərir ki, bu 5 gün işləyəcək, təzədən 1 gün istirahət edəcək. Bax, 1 gün qalacaq istirahətə. 5 iş günlərinin üstünə əlavə olunacaq. 1 isə istirahət günlərinin üstünə əlavə olunacaq. İndi bizdən soruşur ki, neçə gün dincəlibdir? Dincəlmə sayı 22 və 2 22 dəfə və hər dəfə də 2 gün dincəlibdir. Deməli 22-ni vuracağım 2-yə tam şəkildə dincəlmələr. Bir də üstə gələk. Axırda da bu 5 gün işləmişdi, sonra 1 gün dincəlib. Bir də üstə gələk 1. Bu da eləyir. 22-ni 2-yə vuranda 44, üstündə 1 gələndə eləyir 45. Deməli, doğru cavabımız olur B variantı. Deməli, 150-ci məsələyə baxaq. 150-ci məsələni də yazdım həmin kitabdan. Burada deyir ki, oxucu 120 səhifəlik bir kitabı oxumağa başlayır. O kitabın hər 12 səhifəsini 50 dəqiqə oxuyur, sonra 15 dəqiqə istirahət edir. Bu qayda ilə oxucu kitabı hansı müddətə bitirər? Deməli, kitabın ümumilikdə 120 səhifəsi var və 12 səhifə oxuyur ayrı bölüşün. Görək, bu 120-nin içində 12 neçə dəfə tam yerləşir? 120-ni bölürük 12-yə. Düşür 10. Deməli, bu 10 dəfə hər 12 səhifədə 50 dəqiqə sərf edirsə, deməli 10 dəfə 50 dəqiqədən istifadə edəcək. Deməli, onu vururuq 50-yə. Bu, oxumaq üçün lazım olan müddət olur. Çünki bax, birinci 12 səhifəni oxudu 50 dəqiqə, dayandı 15 dəqiqə istirahat elədi. Sonra ikinci 10 səhifəni oxumaq üçün yenə 50 dəqiqə. Ona görə onu vururuq 50-yə. Və üstə gəlirik, artıq istirahətlərin sayı olacaq 9. Çünki artıq kitabı oxuyub qutarandan sonra qalan müddət istirahət vaxtı sayılmayacaq. Deməli, 9-u da vuracaq 15-ə. Vur 15. Bərabərdir. Deməli, onu vurduq 50-yə elədi 500.
üstte gələk. 9 da 15'e vuranda 90, 9 dəfə 5'in 45. O da eləyir 135. Bu da eləyir 635 dəqiqə. Amma bizdən saatla soruşur. Bu isə dəqiqədir. Deməli saatdan dəqiqədən saata keçmək üçün nə etməliyik? 60'a bölməliyik. Onda 635'i bölürük 60'a. Düşür neçə? 10 saat. Çünki 660'a bölündə düşür 10 saat və bir də qalır 35 dəqiqə. 10 saat. Görürsünüz, necə geçir? Yazıram. 35 dəqiqə. Deməli, doğru cavabımız olur neçə? Doğru cavabımız olur D variantı.